Salam, İctimai Televiziyada Qarabağ gündəliyində bugün siz böyük qayıdışla bağlı bir çox suallarınıza cavab tapacaqsınız. Qarabağa ilk köçəcək ailə ilə reportaj edəcəyimiz günə az qalıb. Hələliksə, gözəl diyar Qarabağdan gələn ən son yeniliklərə nəzər salaq. İnsanlarımız erməni təcavüzü nəticəsində tərk etdikləri həmin evlərinə qayıtmayacaqlarını bilirlər. Çünki o evlər demək olar ki, yoxdur, dağıdılıb, viran qoyulub. Geri qayıdacaq insanımız ərazilərin baş planlarına uyğun müasir evlərdə yaşayacaqlar. Bununla belə müəyyən suallar yaranır. Kimlər həyat yanı ərazisi olan evlərdə, kimlər bina evlərindəki mənzillərdə yaşayacaq? Evlərin sahəsi ailə üzvlərinin sayından asılı olacaq, yoxsa bütün bu suallara əməkdaşımız Zeynəb Fərəczadə cavab axtarıb. Əvvəlcədən nə demişəm, hamıdan birinci gedəcəm. Mən Ağdamı sevirəm, Ağdamdan ötəri çox darıxmışam və gedəndə də Allah qoysa, hökumət şərait yaratsa, yəqin mən hökumətimizə arxa edirəm ki, mən izdan evi yox, özümə həyat evi tikib orada qalacağam. Süleyman İbrahimov vətən, yurd insanıdır, həm də 1-ci Qarabağ müharibəsi veteranıdır. Vaxtı ilə Ağdam uğrunda gedən döyüşlərdə şücaətlə döyüşür. Amma tali ilə gətirir ki, doğma torpağından didərgin düşmək məcburiyyətində qalır. İndi isə öz evinə geri dönəcəyi günü gözləyir. Həyat yoldaşı Mələkə xanım isə deyir ki, mən 30 yaşımda torpağımı tərk etmişəm. Bir o qədərdə müddəti məcburi köçkün kimi yaşamışıq. Amma Ağdam niskili həmişə bizimlə olub. Nə olur olsun? Ağdamda torpağım olsun, evim olsun. Mənim üçün maraqlı deyil orada 10 otağım olsun, 5 otağım, 1 otağ olsun, amma özümün olsun. Bilim ki, Ağdama gedirəm, Ağdamda həyatım var, evim var. Qarabağda məskunlaşacaq sakinlər böyük qayıdışa hazırdır. Hazırda doğma yurtlarında aparılan bərpa quruculuq işlərini sevinclə izləyirlər. Əmindirlər ki, dövlət tərəfindən onlara doğma yurtlarında rahat və firavan yaşamaq üçün bütün şərait yaradılacaq. Bu, işğaldan azad olunmuş ərazilərlə bağlı qəbul olunan baş planlarda da öz əksini tapıb. Sakinlərə geniş fərdi mənzillər, həyat yanı sahələr veriləcək. Artıq bir neçə şəhərin baş planı qəbul olunub. Məsəl üçün, Ağdam şəhəri, Füzuli şəhəri və Şuşa şəhəri baş planları qəbul olunub. Şəhər və kənd layihələri hamısı ağıllı kənd və ağıllı şəhər konsepsiyasıdır. İlə nəzərdə tutulub hamısı. Və şəhərlərdə, məsəl üçün, 3-5 mərtəbəli binalarda yaşayacaq sakinlər üçün də onlar üçün deməli, həyat yanı sahələrdə nəzərdə tutulub verilməsi. Həmçinin sakinlərə təsərrüfatla məşğul olmaları üçün əkin sahələri də ayrılacaq. Nəzərə alsaq ki, ilk məskunlaşma Zəngilanda həyata keçiriləcək və gözlənir ki, dekabrın sonuna doğru, ümumiyyətlə, ilin sonuna doğru məskunlaşma reallaşacaq. Və Ağlı kənddə ilk keçmiş məcburi köçkünlərin məskunlaşma prosesi olacaq. İlkin rəsmi elan olunan məlumatlar da göstərir ki, hər bir məskunlaşan və xüsusən də həyət evlərində məskunlaşan vətəndaşlarımızın həyət yanı torpaq sahələri olacaq. Orta hesabla hər bir həyət evində yaşayan və həyət yanı torpaq sahəsinə malik olan vətəndaşlarımızın 12 sot torpağı olacaq. Eyni zamanda həmin vətəndaşlarımızın əkinçilik və ya kənd sıratına məşğul olmaq üçün həm də torpaq sahələri olacaq. Fərdi evlərin sahəsi ailə üzvlərinin sayına uyğun olacaq. Bir ailədə əvvəl gələndə, məsəl üçün, iki valideyn, iki uşaq varsa, indi axı uşaqlar özləri də böyük, bunlar özləri də valideynidir. Əlbəttə ki, bir evdə yaşayanlar üçün nəzərdə alınacaq, məsəl üçün, daha böyük bir kvadratda, məsəl üçün, mənzil veriləcək. Bu meyar çox mənzilli binalarda yaşayacaq sakinlər üçün də əsas götürüləcək. Çox mərtəbəli binalarda mənzillər ailə üzvlərinin sayına uyğun olaraq müəyyənləşəcək. Nəzərə alsaq ki, əvvəlki dövrlərdə də məcburi köçkünlər mənzillə təmin olunan zaman ailə üzvlərinin sayına uyğun olaraq mənzillər təklif olunurdu. Yəni, ailədə üzv sayları çox olan ailələr üçün daha çox otaqların sayı çox olan mənzillər təklif olunacaq. Ona görə də əgər ailədə ailə üzvlərinin sayı çoxdursa, həmin ailə üzvləri otaq sayı daha çox olan mənzillərlə təmin olunacaq. O baxımdan bir mənalı şəkildə ailə üzvlərinin sayı mənzillərdə otaqların sayını müəyyənləşdirməsində əsas meyar olacaq. Bundan başqa, Qarabağda məskunlaşacaq sakinlər üçün dayanıqlı iş yerləri açılacaq. Məşğulluqla bağlı layihələr həyata keçiriləcək. Ərazilər insanların rahat yaşaması və çalışması üçün bütün zəruri infrastrukturla təmin ediləcək. Xankəndinin millət vəkili, Qarabağa dönüş İctimai Birliyinin sədri Tural Gəncəliyev qayıdışla bağlı suallarımızı cavablandırmaq üçün studiyamızdadır. Qarabağ gündəliyi verilişinin studiyasına xoş gəlmişsiniz. Sizdən Xankəndində də müsahibə alarıq inşallah bu yaxınlarda. İlk sualım belədir.
Ümumiyyətlə, siz həm də Qarabağ Dirçəliş Fondunun müşahidə şurasında da təmsil olunursunuz. Qarabağda reallaşdırılacaq layihələr barədə nə deyə bilərsiniz? Böyük qayıdışla bağlı yaxın planlar nədən ibarətdir? Siz doğru vurğuluyorsunuz ki, Qarabağ Dirçəliş Fondunun müşahidə şurasının üzvü kimi və eyni zamanda Qarabağa dönüş İctimai Birliyinin sədri kimi mən vurğulaya bilərəm ki, Qarabağ işğaldan azad edildikdən sonra çox intensiv şəkildə bərpa edilməkdədir, yenidən qurulmaqdadır və Qarabağımızın belə bir qısa zaman ərzində yenidən qurulması Azərbaycanın iqtisadi potensialından, gücündən və özünə əminliyindən irəli gəlir. Çox müxtəlif layihələr var burada, həm insanların geriyə qayıdıb məskunlaşması üçün həyata keçirilən layihələr, əsasən tarixi və mədəni abidələrimizin bərpası, məscidlərimizin bərpası, dini abidələrin bərpası və yaşıl Qarabağın zona elan edilməsi, ağıllı kənd, ağıllı qəsəbələrin qurulması işinə töhfə verilməsi kimi məsələlər gündəmdədir. Və təbii ki, bu böyük qayıdışa da təsir edəcək, yəni daha sürətli baş verməsinə təsir edəcək. Təbii ki, biz böyük qayıdış və xüsusən də ləyaqətli qayıdışdan söhbət eləməliyik. Çünki qayıdış tək fiziki qayıdışı nəzərdə tutmur. Burada insanların ləyaqətli şəkildə, təhlükəsiz, minalardan təmizlənmiş, ən yüksək standartlara cavab verən yaşayış binalarının, evlərin tikilməsi, yaşıl zona, yaşıl konsepsiyadan danışırıqsa, ekoloji təmiz mühitin yaradılması, o cümlədən ağıllı kənd, ağıllı şəhər konsepsiyasının tətbiqi ilə bağlı həyata keçirilən proqramlar bəhs etməliyik. Amma xüsusilə də burada yenə də bizim qayıdışımıza mane olan ən böyük problem mina problemidir. Bilirsiniz, əgər torpaqlarımızda mina, bu qədər yüz minlərlə mina bastırılmasaydı, bəlkə də biz artıq indiki haldan daha çox işlər görmüş olardıq, daha çox irəliyə getmiş olardıq. Ancaq təəssüflər olsun ki, Ermənistanın apardığı bu destruktiv 30 illik işğal, istərsə də ondan sonra bəzi təxribat xarakterli, destruktiv xarakterli addımlar bütün bu işlərin məhz müəyyən qədər yavaşmasına, ləngiməsinə səbəb olur. Ancaq yenə də bunu bütün bunlara baxmayaraq, Azərbaycan öz torpaqlarını istənilən maniyaya, əngələ baxmayaraq, ən qısa zamanda bərpa edəcək. Siz Azərbaycanın Qarabağda yaşayan erməni əsilli vətəndaşlarına müraciət etmişdiniz. Reaksiyalar necə oldu? Reaksiyalar çox fərqli və çox ajiyataj xarakterli oldu. Biz xüsusilə də Xankəndi şəhərində yaşayan erməni əsilli Azərbaycan vətəndaşlarına müraciət edərək onların artıq müharibədən sonra yeni reallıqları qəbul etmələrini, Azərbaycan qanunlarına tabi olmaları, Azərbaycan vətəndaşları kimi onlara veriləcək imtiyazlar, Azərbaycan vətəndaşları qismində onların istifadə edəcəyi, yararlanacağı hüquq və imtiyazlar haqqında əsasən müraciətlər etmişdik. Və sizə deyim ki, bizə gələn əks reaksiyalardan onu sezmək olur ki, Qarabağda yaşayan ermənilər artıq Azərbaycan Respublikası olaraq suveren ölkə kimi yalnız qanunları çərçivəsində yaşayacaqlarını və artıq Azərbaycandan başqa onların hansısa bir inanc yeri, hansısa bir kömək yeri olmadıqlarını çox gözəl anlayırlar. Ona görə də bizə əsas onlar müxtəlif suallar ünvanlayırlar. Suallar bundan ibarətdir ki, birgə yaşayış məsələsi nə cür ola bilər, sülh nə cür olacaq. Əsasən onlar gündəlik məişət xarakterli suallar verirlər. Mülkiyyət məsələləri, onların yaşadığı hal-hazırda evlər, torpaqlar nə cür olacaq? Azərbaycan vətəndaşlığını, Azərbaycan pasportunu nə cür əldə eləmək olar? Yəni, əsas onların sualları, bax bu, Azərbaycan vətəndaşlığının əldə edilməsi, öz mülkiyyət hüquqlarının nə cür olması və gələcəkdə onların yaşayışı, iş yeri kimi məsələlər maraqlandırır. Ancaq sizə deyim ki, biz bütün bunları məhz Azərbaycan qanunları çərçivəsində onlara izah eləyirik və hiss olunur ki, onlar artıq yeni reallıqlarla barışmışlar və təxminən 25 min nəfərə yaxın olan Azərbaycan vətəndaşlarımız, erməni əsilli orada yaşayan insanlar anlayırlar ki, artıq yeni reallıqlar mövcuddur. Yəni, birgə yaşamaq istiqamətində dedikləri nələr olur, Tural müəllim? Təbii ki, onlar bilirlər ki, Azərbaycan vətəndaşlığını yəni rəsmi şəkildə qəbul etdikdən sonra, aldıqdan sonra onların Azərbaycan vətəndaşlarının imtiyazları kimi istifadə etdiyimiz hüquq və azadlıqlarını onlar da istifadə edəcəklər və yararlanacaqlar və bununla bağlı onların xüsusi bir yəni sualları yoxdur. Sadəcə olaraq Azərbaycan vətəndaşlığını qəbul etmək, Azərbaycan qanunları çərçivəsində necə yaxşı vətəndaş olmaq suallarından ibarətdir. Tural müəllim, rəhbərlik etdiyiniz İctimai Birliyi erməni dili kursları təşkil edir. Ümumiyyətlə, bunun məqsədi nədir? Bax, bunu öyrənmək istəyərdik.
Bizim erməni dili kurslarını təşkil etməkdə, erməni dilini öyrənməkdə məqsədimiz ondan ibarətdir ki, ümumiyyətlə, düşmənin dilini bilmək həmişə müsbətdir, faydalıdır. Biz erməni dili biliklərimizdən istifadə edərək, müharibədən əvvəl, müharibə dövründə, informasiya müharibəsində, təbliğat, təşviqat məsələlərində çox aktiv şəkildə iştirak etdik. Və sizə deyim ki, erməni dilini yaxşı bilən gənclər artıq bizim ofisdə, Qarabağa Dönüş Birliyinin ofisində erməni dilini öyrənmiş, bu dilə yiyələnmiş gənclərimiz xüsusilə də 44 günlük vətən müharibəsi dövründə çox aktiv oldular. Müharibə bildiyiniz kimi tək döyüş meydanında getmir, informasiya meydanında da müharibə gedirdi və buna görə burada erməni dilindən bilərək, istifadə edərək düşmənlərə qarşı mübarizə aparmaq çox önəmli idi. Biz də məhz erməni dilinin, məhz öyrənməyin faydalarını həmin müharibə dövründə gördük, yaşadıq. Yenə də məqsədimiz düşmənin dilini yaxşı bilmək, informasiya müharibəsində daim onları qabaqlamaqdan ibarətdir. Əslində, erməni əsirli Azərbaycan vətəndaşlarının da Azərbaycan dilini öyrənməsinə ehtiyac var, daha çox ehtiyac var hətta deyək. Bu həm təhsillə bağlıdır, həm birgə yaşayışla bağlıdır. Yəni, bu istiqamətdə də yəqin ki, işlər görüləcək. Təbii ki, məhz siz doğru vurğuluyursunuz ki, erməni əsirli Azərbaycan vətəndaşları əgər bizim ölkəmizin müxtəlif sferalarına reinteqrasiya olacaqlarsa, təbii ki, onların Azərbaycan dilini öyrənmələri vacib olacaq. Çünki Azərbaycan Respublikasının rəsmi dili Azərbaycan dövlət dilidir və siz Azərbaycan vətəndaşısınızsa, Azərbaycan dilini bilməlisiniz, Azərbaycan dilində danışmalısınız. Ona görə də mən əminəm ki, məhz Azərbaycan dilində də məhz erməni əsirli vətəndaşlarımız üçün kursların açılması Azərbaycan dilinin öyrənilməsinə töhfə vermək üçün biz əlimizdən gələni etməyə hazırıq. Turan müəllim, Milli Məclisdə büdcə müzakirəsində siz Xankəndi Pedaqoji İnstitutunun bərpası təklifini də səsləndirmişdiniz. Doğrudur. Bildiyiniz kimi Xankəndi Pedaqoji İnstitutu Xankəndi şəhəri 91-ci il ərzində işğal edilməmişə qədər fəaliyyət göstərirdi. 69-cu ildə yaradılmış. Əvvəl Azərbaycan Pedaqoji Universitetinin filialı kimi fəaliyyət göstərmişdi. Sonra isə işğaldan sonra Xankəndi şəhərindən köçərək Ağcabədi şəhərində fəaliyyət göstərirdi. Və yenidən mən Milli Məclisdə bu təhsil müəssisəsinin bərpa edilməsini təklif etdim büdcə müzakirələri zamanı. Çünki Xankəndinə gələcəkdə geri dönəcək Azərbaycanlı məcburi köçkünlər, yəni keçmiş məcburi köçkünlər üçün Pedaqoji İnstitutun fəaliyyəti çox önəmlidir. Ali təhsil müəssisəsi kimi orada olması çox vacibdir. Bu, həmçinin gələcəkdə, deyək ki, orada yaşayan ermənilərə Azərbaycan tarixi, Azərbaycan ədəbiyyatı, Azərbaycan haqqında, yəni ki, tədrisin təşkil edilməsi üçün önəmli rol oynaya bilər. Həmçinin bu institutun Azərbaycan tarixində, yəni xüsusilə də Qarabağımızın təhsil tarixində çox böyük önəmi olmuşdur. Onlarla Azərbaycanlı müəllim, ziyalı məhz bu institutu bitirmişdir və Qarabağda fəaliyyət göstərmişdir. Mənim atam, məsəl üçün, 1975-80-ci illərdə həmin institutun tarix fakültəsini bitirmişdir. Yəni, bizim də şəxsən ailəmiz o institutla çox yaxından bağlıdır. Bu institutun gələcəkdə bərpa edilməsi, bir Xankəndi doğumlu bir şəxs kimi, Qarabağlı kimi bu işlərə öz töhfəmizi verməyə hazır olduğumuzu bildirirəm və hesab edirəm ki, Qarabağın bərpası, məsələ təhsilimizin bərpasından da keçir. Bu da Xankəndi Pedaqoji İnstitutunun bərpası çox yaxşı olardı. Turan müəllim, həm də istərdik ki, Qarabağ gündəliyi verişi vasitəsilə Xankəndində yaşayan erməni əsirli Azərbaycan vətəndaşlarına bir müraciət edəsiniz. Müraciətim ondan ibarət olardı ki, artıq müharibə bitmişdir. Siz Azərbaycan vətəndaşları olaraq artıq Azərbaycan qanunlarını tanımağınız, Azərbaycan bayrağı altında yaşamağınız üçün çox gözəl bir imkan var, imkan yetişib, şərait var və belə bir şəraitdən, imkandan yararlanmaq lazımdır. Çünki özünüz də çox gözəl anlayırsınız ki, artıq yeni reallıqlar mövcuddur. Azərbaycan öz ərazilərini bərpa etmişdir. Azərbaycan qanunlarına tabi olun, Azərbaycan vətəndaşı olmaqdan fəxr eləyin. Təşəkkür edirik, Turan müəllim. Minnətdarıq, maraqlı söhbət üçün. Biz yollarımızı çəkirik, öz torpaqlarımızda, öz rayonlarımızı birləşdirəcək yollarımızı inşa etdikcə, bitirdikcə o yerlərə gedəcəyik. 20-yə yaxın yaşayış məntəqəsini əhatə edəcək Şükürbəyli Cəbrayıl Hadrut avtomobil yolunun tikintisi tam sürətlə gedir. Bu barədə bizə əməkdaşımız Səbinə Şükürova məlumat verəcək.
Kürbəli Cəbrayıl Hadrut avtomobil yolunda asfalt beton örtüyünün döşənməsi işlərinə başlanılıb. Bu yol başlanğıcını Hacı Qabul Mincivan Zəngəzur dəhlizi magistral avtomobil yolunun Cəbrayıl rayonu Şükürbəyli kəndindən keçən hissəsindən götürməklə Xocavənd rayonunun Hadrut qəsəbəsinə qədər uzanır. Yolun uzunluğu 39,7 kilometrdir. Kürbəyli Cəbrayıl Hadrut avtomobil yolu Qarabağın inkişaf planı nəzərə alınmaqla 4 hərəkət zolaqlı olmaqla 1-ci texniki dərəcəyə uyğun inşa edilir. Artıq avtomobil yolunun ilk 11 kilometrlik hissəsində torpaq işləri və suni qurğuların inşası işləri bitib. Hazırda asfalt beton örtüyünün alt layı döşənir. Yol boyunca suların ötürülməsini təmin etmək məqsədilə 38 dairəvi boru, 7 düzbucaqlı su keçidi də həmçinin tikilən yolun ətraf mühitə, o cümlədən faunaya mənfi təsirini azaltmaq məqsədilə 11 yerdə yolaltı keçidlərinin tikintisi icra olunur. Artıq layihə üzrə nəzərdə tutulan 12 dairəvi boru və 5 yolaltı keçidinin inşası yekunlaşıb. Ümumilikdə isə yolun genişləndirilərək profilə salınması və 1-ci texniki dərəcəyə uyğun 21,5 metr enində yol yatağının inşası davam etdirilir. Yol yatağı hazır olan hissələrdə isə yol əsasının tikintisi və hamarlayıcı layın asfalt beton örtüyünün döşənməsi işləri aparılır. Şükürbəyli Cəbrayıl Hadrut avtomobil yolunda 6 avtomobil körpüsünün inşası da davam edir. Körpülərdən biri Hacı Qabul Mincivan Zəngəzur dəhlizi magistral avtomobil yolu ilə kəsişmədə layihələndirilib. Bununla da sözü gedən avtomobil yolundan magistral yola rahat giriş-çıxış təmin olunacaq. Şükürbəyli Cəbrayıl Hadrut avtomobil yolu 20-yə yaxın yaşayış məntiqəsini əhatə edəcək. Qarabağa qayıdışı bilirsiniz nəyə bənzədirəm? Hansısa mühüm bir hadisəyə hazırlaşan ailə üzvləri və ya vacib bir tədbirə təşkilatçılıq edən müəssisə necə səfərbər olur? Bax, elə bütün Azərbaycan səfərbər olub bu prosesə. Hərə öz üzərində düşəni bilir və bu istiqamətdə çalışır. Düşmən gözəlim diyarın tarixi memarlıq abidələrinin 95%-ni dağıdıb. Bir çoxunun yaşının 100 illiklərə dayanan tarixi abidələri viran qoymaq insanlığa qarşı cinayətdir. Tarixi abidələrin yenidən bərpası, dəyən ziyanın araşdırılması qədər dəqiq tarixi tədqiqatların aparılması çox vacibdir. Əməkdaşımız Aygün Şirinova bərpa prosesində memarlar, bərpaçılarla bərabər tarixçi alimlərimizin iştirakının əhəmiyyətini təhlil edib. İşğaldan azad olunan ərazilərdə aparılan monitorinqlər çərçivəsində 400-ə yaxın mədəniyyət abidəsi, 160-ə yaxın yeni tarixi mədəniyyət abidəsi aşkar edilib. 800-dən çox mədəniyyət müəssisəsinin yerləri müəyyənləşdirilib. Azad olmuş ərazilərdə yerləşən tarixi mədəniyyət abidələrinin hamısı bərpa ediləcək. Tarix mədəniyyət abidələrinin və müəssisələrin vəziyyəti acınacaqlıdır. Demək olar ki, tamamilə dağıdılıbdır. Və bu da bizim üzərimizə böyük bir öhdəlik qoyur ki, bunların hamısını yenidən bərpa etmək və eyni zamanda bu monitoring nəticələri bitəndən sonra beynəlxalq təşkilatlara üst tutaq və Ermənistanı bu vəhşiliklərə görə sistematik və qəsdən Azərbaycan mədəni tarixi abidələrinin məsələlərinin dağıdılmasına görə məsuliyyətə cəlb edilməsinə nail olaq. Bu sahədə tədqiqatlar aparan tarixçi alimlər və araşdırmaçılar Qarabağ və Şərqi Zəngəzurda tarixi abidələrinin bərpası prosesində iştirakı vacib sayırlar. Tarixi abidələri təbliğ eləmək, bugün çatdırmaq, bugün beynəlxalq aləmdə Qarabağın, Zəngəzurun tarixi abidələri haqqında gerçək faktları, yəni təbliğ eləmək baxımından mən hesab edirəm ki, tarixçilərimiz və deməli tarixi abidələrin memarlıq xüsusiyyətlərini araşdıran memarlar bu işdə xüsusi önəm daşımalıdırlar və bu işə ümumiyyətlə həm Azərbaycan tarixçiləri və bu sahədə o dövrü, yəni erkən orta əsrlər dövrünün antik dövrü araşdıran dünya səviyyəli tarixçilər mütəxəssislər, memarlar bu işə cəlb olunmalıdırlar. Bir qism abidələr var ki, ermənilər bunu tamamilə məhv ediblər, yoxdur. Yəni bu arxiv sənədlərinə əsaslandırılmalıdır və bu ümumilikdə bərpası mütləq şəkildə tarixçi alimlərlə məsləhətləşdirilməlidir. Və bir qism abidələr var ki, çox zərər çəkibdir. Yəni tamam uçurdulubdur, ancaq ümumilikdə görüntüləri var. Yəni öz görüntüsünü qoruyub saxlaya bilibdir. Yəni bax, bu istiqamətdə deyək ki, alimlər onun üzərindəki deyim ki, elementlər məhv olub, dağıdılıb, yazılar pozulub. Yəni bax, bu baxımdan bizim tarixçilərimizin burada iştirakı olduqca vacibdir.
Hesab olunur ki, abidələrin hazırki vəziyyətinin erməni vandallığının beynəlxalq ictimaiyyətə müvafiq təşkilata çatdırılması xüsusi önəm kəsb edir. Əslində, bir milləti yer üzündən silmək üçün onun mədəniyyətinə əl uzadıb düşmən. Amma cılız erməni beyni hələ də anlamır ki, Azərbaycan mədəniyyəti bu torpaqlara hopub. O torpağın ruhudur. Onu oradan ayırmaq olmaz. Hələ mədəniyyətimizin ruhunun hopduğu bütün torpaqlarımız bizi gözləyir. Ən uzun hicranı belə möhtəşəm vüsalla tacılandıran Azərbaycan var artıq. Elə həqiqətlər var ki, onları bilməmək mümkün deyil. Məsələn, əslən Ağdamdan olmayan istənilən Azərbaycanlıdan sorsaq ki, Ağdam sizin üçün nə ilə assosiasiya olunur? Sadalayacaqları məkanlar, məfhumlar arasında mütləq səsi dünya ölkələrinin möhtəşəm saraylarından gələn Qarabağ bülbülləri ansamblının da adı çəkiləcək. Qarabağın təmiz havası, suyu ilə yetişən bülbüllər Ağdamı xatırladır. Ağdamın atributlarından birinə çevrilən Qarabağ bülbüllərinin Qarabağsız günləri, Ağdamlı bir ili necə keçib? Bir gəzləyək. ...1971-ci ildə Ağdamda yaradılan və dünyaya səs salan Qarabağ bülbülləri. Ansambl keçmiş SSR ilə yanaşı dünyanın onlarla ölkəsində Azərbaycanı, milli musiqimizi təbliğ edib. 40 qızıl medal, 100-dən çox fəxri fərman alıb. 12 sənətli və bir sıra bədii filmlərdə çəkilərək Zaqafqaziya Ümumi İttifaq və Beynəlxalq Festivallar Laureatı adına layiq görülüb. Qarabağ bülbüllərinin bədii rəhbəri Murad Rozayev milli musiqiyə olan sevgi ilə böyüyüb. Elə bu sevgi ilə də Qarabağın, Ağdamın atributlarından sayılan Qarabağ bülbülləri ansamblını yaradıb. Arzularım olub həmişə ki, bir kollektiv yaradam. Elə oldu ki, gətirlər məni uşaq yaradıcılığı mərkəzinə, yəni pionerlər evinə müdür qoydular. Mən də düşdüm kənd-kənd, istedadlı uşaqları yığdım, bir ansambl düzəltdim 71-ci ildə. Ansamblda Qarabağın dahi muğam ustalarının yolunu davam etdirən yüzlərlə xanəndələr, musiqiçilər yetişib. Bir sənət adamı kimi Murad Rzayev bu gündə yorulmaq bilmədən çalışır. Musiqi sahəsində yeni yetmələrin sayını, bilik və bacarıqlarını artırmaq üçün əlindən gələni əsirgəmir. Mənim üçün şərəfdir, fərqdir. Ona görə birinci, Azərbaycan xalqımın istedadlı uşaqları, övladları, gələcəyin xalq artistləri, dövlət mükafatı olanları. Deməli, onların oxumaları, onların tapılması mənim üçün qənimətdir. Ən böyük varlıqdır. 75 yaşına dünyaya səs salan, vətənə güclü səslər qazandıran 50 illik ansamblı sığdırıb Murad Rzayev. Həmin istedadlı tələbələrdən biri də əməkdar artist Sevil Sarıyevadır. Deyir, Qarabağdan çıxan hər bir səs sahibi Qarabağ bülbülüdür. Orada müxtəlif janrlarda oxuyanlar vardı. Məsələn, klassik musiqilərimiz oxuyanlarımız vardı. Azərbaycan muğamlarımızı oxuyanlar vardı, bəstəkar mahnılarımızı oxuyanlar vardı. Ağdamın işğalı dövründə Bakıda məskunlaşan ansambl fəaliyyətini davam etdirib. Qarabağ bülbülləri bu gün də istedadlar yetişdirir. Ansamblə 11 yaşında üzv olan Murad Laçınlı Qarabağ bülbüllərinin bir parçası olmaqdan fəxr hissi duyur. Mənim üçün çox böyük əhəmiyyət daşıyır. Çünki ona görə ki, və mən özüm də Qarabağlı olduğum üçün, Laçın torpağından olduğum üçün, oranın suyunu istəyimə görə, mən bu torpaqlardan, necə deyim, qürurlanıram, fəxr edirəm ki, biz bu torpaqlardanıq. Murad müəllim bizim zəhməti əməyi çox böyük olub. Qarabağın azadlığa qovuşmasından sonra ansambl üzvləri də böyük qayıdışa hazırlaşır. Zəfər nəğmələrini doğma Ağdamda səsləndirməyə tələsirlər. Qayıdanda orada biz yenə də stadionun özündə bir konsert verək. Qarabağ bülbüllərini ifasını. Neçə-neçə xalq və əməkdar artist, bir çox müsabiqə iştirakçıları, saysız-hesabsız tanınmış musiqçilər yetişdirən Beynəlxalq Festivallar Laureatı, Ağdam rayonunun əfsanəvi Qarabağ bülbülləri ansamblının yaradıcısı və bədii rəhbəri, bəstəkar, ustad sənətkar Murad Rzayevi anadan olmasının 75 illiyi, ansamblın yaranmasının 50 illiyi münasibəti ilə ürəkdən təbrik edirik. Hələ vaxtı ilə böyük şairimiz Xəlil Rza Ulutürk deyib, Murad Rzayevin yaratdığı Qarabağ bülbülləri Azərbaycan xalqı
xalqının tarixidir. Əslində 2020-ci ilin 27 sentyabrından bu yana az qala yaşadığımız hər gün yeni tarix yazılır. Biz də Qarabağ gündəliyində bu tarixi vərəqləməyə, yenilikləri sizə çatdırmağa davam edəcəyik. Şəhidlərimizi hər dəfə ehtiramla anmaqla, çünki Qarabağda görülən bütün yenilikləri onlara borçluyuq. Salamat qalın, yenə görüşərik.